Rəqibimiz güclü komanda idi. Çətin oyun oldu. Qol vurduğuma görə dışarıdan şans aldım. Bu oyun hücumçu kimi çıxdım oyuna. Keçən oyun cinah yarı müdafiəçisi kimi çıxmışdım Şarkı ilə oyunda. Çox şadam ki, qol vurdum. Belə oyunlarda nəticə çox da vacib deyil. Səs çempionat oyunlarıdır. Vaxtımız az qalıb. Çempionatdakı oyunlarımıza hazırlaşmalıyıq. Hələ rəqibimiz bilinmir. İnşallah inanıram ki, çempionata tam hazır vəziyyətdə çıxacaq. Yaxşı çıxış edəcəyik.